Akşamınız xeyir olsun əziz qonaqlar. Hər birinizi salamlayırıq. Hamınız xoş gəlmisiniz Lənkəranın gözəl məkanlarından biri olan Azərbaycanın şanı şöhrəti Böyük qəhrəmanımız Həzi Aslanovun kəndində bir gün yığışmışıq. Bir Həzinin ruhuna bir alqış gəlsin hamımızdan. Pünhan, bu kənd Həzi Aslanovun kəndidir, Gərmətük kəndi. Burada heykəli də var. Bugün daha bir əlamətdar gündür. Gördüyünüz bu gözəl məkanın çay evinin açılışıdır. Bugün ilk günüdür. Maşallah, qonaqlarımızın ardı arası kəsilmir. Hamı xoş gəliblər. Həm bu çay evini ziyarət eləməyə xoş gəlmişsiniz. Həmçinin də meyxana xiridarları gəliblər. Gözəl söz eşitmək üçün, meyxana eşitmək üçün. Nə xoş təsadüfdür, həm də ki, elə bizim istəyimizlə də Bakıdan meyxanaçı qonaqlarımız gəliblər, xoş gəliblər bizim dostlarımızla. Mən bir-bir şairləri təqdim eləyim, ondan sonra inşallah sözü verərəm ustadlara. Azərbaycan meyxanasında bəlkə də ən çox əziyyəti keçən insanlardan biri, uzun müddət meyxananın öz yolunda getməsi üçün əziyyət çəkən şairlərdən biri bizim əzizimiz Pünhan Əzimli. Xoş gəlmişsən Pünhan. Pünhan tək gəlməyib bura, qardaşlarla gəlib. Pünhanın tələbəsi Rəhim Alatavalı. Rəhimi də bir alqışlayaq. Daha bir sənətkar qardaşımız var. Yelmar Keşlədən səndə. Yelmar Keşlə, Vahid Qədimin kətçisi demək olar. Bir şairimiz də vardı, çıxdı çölə. Elşən Mehdi, gözəl qəzəllər, şeirlər müəllifi. Və indi isə Lənkərandan maşallah bu zalda bir 15-20 nəfər şair var. Obyekt yiyəsinin məsləhəti belə olur ki, hələli bir ikisini dəvət eləmişik bura. Onları təqdim edək, inşallah biraz vaxt keçəndən sonra obri şairlərə də şərait yaradarıq. Lənkəran meyxanası deyəndə Rüfət Lənkəranlı, Rüfət Dahi. Dünən ad günündə o qədər rüfət uşaqlar qışqırıblar. Daha bir şairimiz var. Bu şair kütləyə belə də çox tanınmayıb. Amma mən özüm şəxsən onun meyxanasına balet edirəm. Ramin Təmkin, Ramini alqışlayın. Bir gənc şairimiz də var, Təbriz Masallı. Onu da alqışlayaq. Yallah, başlayın. Yallah. Axşamınız xeyir olsun, salamlayıram mən də hər birinizi, xoş gördük. Rizvan bütün sözləri danışdı, arzularına qoşduram onun ki, Rüfai qardaşımıza Allah xeyir versin. Allah çörəkli eləsin, ruzu bərəkətli eləsin inşallah. Şairlərimizdə təqdimata ehtiyacı olmayan şairlərimizdir burada oturanlar. Kütlə yəqin, hər ən öz kütləsi var, tanıyırlar bu şairləri. İnşallah. Biz də çalışarıq sözümüzlə sizləri feyziyab eləyək, maraqlı meyxana deyək, şirin meyxana deyək, yaddaşda qalsın. Var olun. Mən də hamını salamlayıram, dostların dediklərini qoşuluram. Rizvan sağ olsun, geniş təqdim elədi bizləri. Hamını alqışlatdı, bir dənə Rizvan özü qalıb, bir dənə özünü alqışlayaq. Obyekt də xeyirli olsun, bərəkətli olsun, müştərisi bol olsun. Biz də qonağıq, elə sizin kimi, inşallah yaxşı olar. Yığılıb gərmə tükəmək, xana görmək istəyən Yığılıb gərmə tükəmək, xana görmək istəyən Bizi bir yerdə bugün yan-yana görmək istəyən Bizi bir yerdə bugün yan-yana görmək istəyən Yığılıb gərmə tükəmək, xana görmək istəyən Bizi bir yerdə bugün yan-yana görmək istəyən Bizi bir yerdə bugün yan-yana görmək istəyən Thank you.
qiyməti var. Ona şair deyərəm, xoş sözü, xoş söhbəti var. Ayrı cənnət də var, həm yer üzmündə cənnəti var. Onu qoy gəlsin Azərbaycana görmək istəyən. Onu qoy gəlsin Azərbaycana görmək istəyən. Yığılıb gərmə tükər meyxana görmək istəyən. Bizi bir yerdə bugün yan yana görmək istəyən. Gəlmişik biz aliqarxa təzədür yaddaşımız. Özünə açıbdır obyekt rüfail qardaşımız. Özünə açıbdır obyekt rüfail qardaşımız. Mənə qoy zəngəl açın çayxana görmək istəyən. Mənə qoy zəngəl açın çayxana görmək istəyən. Yığılın gərmə tükəmək xana görmək istəyən. Bizi bir yerdə bugün yan yana görmək istəyən. Bilirəm gözləyərik gözlənilən ərəfə gələr. Hədəf olsun yenə uyğun sözümüz hədəfə gələr. Mənəvi qida istəyən aliqah tərəfə gələr. Geçsün əylənməyə qulluq cana görmək istəyən. Geçsün əylənməyə qulluq cana görmək istəyən. Nə gözəldir bu salon, nuru gözəl, bərqi gözəl. Sözü fərqləndirən insan tutacaq fərqi gözəl. Şimalı ilə cənubu, qərbi gözəl, şərqi gözəl. Anamızdır bu vətən, biz ana görmək istəyən. Anamızdır bu vətən, biz ana görmək istəyən. Yığışıb gərmə tükər meyxana görmək istəyən. Tanışın dəvətinə mən özüm qurban olum seyidlərin hikmətinə. Kimə gər şübhə edər talışların qüvvətinə. Çəkirik bir başa qəbristana görmək istəyən. Gələcək bir başa qəbristana görmək istəyən. Yığılıb kərmə tükər meyxana görmək istəyən. Təbrizim meyxanada ömrü boyu əhsəni var. Bu Azərbaycanımın əfsus ola düşməni var. Cənubun hörməti var, fəxr edirik rövşəni var. Sala diqqət elə bir oğlana görmək istəyən. Sala diqqət elə bir oğlana görmək istəyən. İlay, bu gecə yaxşı sınaq növbəti Lənkərandadır. Həzitək qəhrəmanın qeyrəti Lənkərandadır. Ulu pərverdi yarın cənnəti Lənkərandadır. Gələr əlbəttə bizim ünvana görmək istəyən. Gələr əlbəttə bizim ünvana görmək istəyən. Yığılıb gərmə tükəmək xana görmək istəyən. Yığılıb gərmə tükəmək xana görmək istəyən. Bu hayat
həyatdan bacarıb küsmə qocalsın da yenə Sadə ol zirvəyə zəhmətlə ucalsın da yenə Yaxşı oğlanı dəmir barmağa salsın da yenə Görüş alcay gələcək zindana görmək istəyən Görüş alcay gələcək zindana görmək istəyən Yığılıb gərmə tükərmək xana görmək istəyən Bizi bir yerdə bu gün yan yana görmək istəyən Köstü tez xırdalan aydın peşekar qardaşımız Tez gedib xırdalan aydın peşekar qardaşımız Bir Rəşad Dağlı da var, durd canavar qardaşımız Sözlə dərman dağıdıb xalqa vüqar qardaşımız İndi baxsın rüfətə günahına görmək istəyər İndi baxsın rüfətə günahına görmək istəyər Yığışıb gərmə tükəmək xana görmək istəyən Yığışıb gərmə tükəmək xana görmək istəyən Bizi bir yerdə bu gün yan yana görmək istəyən Qarşısını sətrini yalmaqdan üçün Vüqarın o aydının ətrini yalmaqdan üçün
tükən meyxana görmək istəyən. Başqa götür qoyda qabağma sıxmayıb. Bir problem də sənin boyda qabağma sıxmayıb. Belə Rizvan məmiz soyda qabağma sıxmayıb. Bunu ancaq çağırır ehsana görmək istəyən. Bunu ancaq çağırır ehsana görmək istəyən. Yığışıb gərmə tükən meydana görmək istəyən. Bizikir yerdə bugün yan-yana görmək istəyən. Peşəkarlar yığışıblar, peşəkar məclisidir. Müfəltin əxlaqı var, sənəti var məclisidir. Burada meydan əladır, meydan xiridar məclisidir. Burada meydanı salır səhmana görmək istəyən. Burada meydanı salır səhmana görmək istəyən. Bizi bir yerdə yığıb yan-yana görmək istəyən. Onların hər ikisi şair olan insandır. Mənə heç fərq eləmir dağlı Rəşad Günhandır. Bu döyüş ət deyil əslində olan meydandır. Bu döyüş zat deyil əslində olan meydandır. Ya gözü ilə görən insandır ya da nadandır. Kim olar fitva verənlər qana görmək istəyən? Kim olar fitva verənlər qana görmək istəyən? Yığışıb gəlmə tükəmək xana görmək istəyən. Sözündən düşəsən, yaddaşasən. Bilirəm, hər dəfə qardaş demirsən, qardaşasən. Ay Rüfət, dahi atam, zəhd elə 90 yaşasən. Sənə xatir satacaq 90-a görmək istəyən. Sənə xatir satacaq 90-a görmək istəyən. Yığışar gərmə tükəmək xana görmək istəyən. Kəbləyi dəvət alır, məclisi meydanda olur. Pünhanın dahiliyi heyf ola pünhanda olur. Tanrının varlığının ispatı hər yanda olur. Bir nəzər salmalıdır, hər yana görmək istəyən. Bir nəzər salmalıdır, hər yana görmək istəyən. Yığılıb gərmə tükəmək xana görmək istəyən. Səkər bir başa dərgah özünə. Bizi sadiq nökəri təyin edib şah özünə. Bizi xəlq eyliyib əhsən deyib Allah özünə. Elə əvvəlcə baxar insana görmək istəyən. Onu əvvəlcə baxar insana görmək istəyən. Yığışıb gərmə tükəmək xana görmək istəyən. Yığışıb gərmə tükəmək xana görmək istəyən. Bizi bir yerdə bugün yan-yana görmək istəyən. Pula yox bir başı qümmətlin insana rüfət. Diyəcək ağla batan gör neçə meyxana rüfət. Kərbəla vaqiyəsi dərsli müsəlmana rüfət. Necə rəhm eylədilər qurbana görmək istəyən. Necə rəhm etmədilər qurbana görmək istəyən. Yığılıb kərmə tükəmək xana görmək istəyən. Haram olmaz halal ilə dolanan bir şair. Haram olmaz halal ilə dolanan bir şair. Məni dərk eylədi şair yaranan bir şair. Məni dərk eylədi şair yaranan bir şair. Mən özüm həsrəti hicrana yanan bir şair. Məni həsrətlə baxır ekrana görmək istəyər. Məni həsrətlə baxır ekrana görmək istəyər. Yığılıb gərmə tükəmək yana görmək istəyər. Saymışam həmişə hörmətli məkan lənkaramı. Saymışam həmişə hörmətli məkan lənkaramı. Qəbul etdim Bakının cisminə can lənkaramı. Belə Allah gətirib şöhrətə xan lənkaramı.
xanın əhvalını gəlsin xana görmək istəyən. Xanın əhvalını gəlsin xana görmək istəyən. Yığışıb gəlmə tükəmək xana görmək istəyən. Bizi bir yerdə bugün yan yana görmək istəyən. Qaldı yelmar dala tay tuşları getdi qabağa. Sən yaratmırsan axı xırda şərait uşağa. Buna qoysan belə sən futbolu pünhan qadağa. Sıxacaq boylanacaq eyvana görmək istəyən. Sıxacaq boylanacaq eyvana görmək istəyən. Yığışıb gəlmə tükəmək xana görmək istəyən. Yığışıb gəlmə bu gün yan yana görmək istəyən. Xaridarsa sözün acı olur. Var adam qonşusu açdır, o gedir hacı olur. Daşatan səhnələri şeytana görmək istəyən. Daşatan səhnələri şeytana görmək istəyən. Yığılım əlmə tükəlmək xana görmək istəyən. Ruzin olsun ola zeydan daşın ondan sonra. Ev alarsan və alarsan maşın ondan sonra. Qarışar burada rufayır başın ondan sonra. Yığazey Xətaiyə Kamrana görmək istəyən. Yığazey Xətaiyə Kamrana görmək istəyən. Yığışıb gəlmə tükənmək xana görmək istəyən. Hamı təşrif buyurur meydana meydanda olur. Kim satmışdı bu cür at sana meydanda olur. Babəkər yerdə olur meyxana meydanda olur. Gələ Babək kimi lap sal yana görmək istəyən. Gələ Babək kimi lap sal yana görmək istəyən. Yığışı gəlmə tükər meyxana görmək istəyən. Kainat 5 gün ömür sürməyə köş yadlanılır. Kainat 5 gün ömür sürməyə köş yadlanılır. Can fədalıq ürəfa əhlinə məşq adlanılır. Bir könül sərvəri var həzrəti eşq adlanılır. Onu lazımdır onunsun yana görmək istəyən. Onu lazımdır onunsun yana görmək istəyən. Yığışıb gərmə tükəmək xana görmək istəyən. Mənim əz qonşularım söhbəti tərk etdi sonra. Tural icrada olur milləti tərk etdi sonra. Zəfər ustadım olub sənəti tərk etdi sonra. Baxan örməkdi olan insana görmək istəyən. Baxar örməkdi olan insana görmək istəyən. Şairin həm qələmi ilhamı mülkullahdır. Həyatın həm səhəri axşamı mülkullahdır. Sənə qalmaz, mənə qalmaz, hamı mülkullahdır. Səltənət qalmayıb Süleymana görmək istəyən.